Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Fevralın 11-də İsrail'in hava hücumunda müdafiə sistemi Qəzza zolağından Fələstinli yaraqlıların atdığı raketi ələ keçirib. Oxu24.com xəbər verir ki, bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Qəzza zolağından raket atılıb. Raket İsrail müdafiə qüvvələrinin hava hücumundan müdafiə sistemi tərəfindən ələ keçirilib. Məlumatda qeyd olunub.